up my appetite. Don't leave me high and dry. Qalxaq ikinci mərtəbəsinə. İkinci mərtəbəsində 3 yataq otağı var. Hər yataq otağının da özünə görə hamam tualeti var. Burada bir yataq otağıdır. Ve burada ise hamam tuvaleti. Geçen ikinci yatak otağına. Bu ikinci yatak otağıdır. Ve hamam tuvaleti var. Burada ise üçüncü yatak otağıdır ve hamam tuvaleti. İndi ise mansarına kalkar. Həqiqətən də ev çok güzel. Bir evdir. Evin remontuna söz ola bilməz. Üçüncü mərtəbəsində bir əlavə hamam tualeti var. Və üç yataq otağı var. Bura birinci yataq otağıdır. Buradan gəldikdə isə ikinci yataq otağına girək. Gördüyünüz kimi. Ve burada üçüncü yatak otağı. Burada ise balkonu var. Gördüyünüz kimi əziz izləyicilər, ev budur. Ev haqqında bütün məlumatlar videonun açıqlamasında qeyd olunub. Əgər sizin də satdığı əmlakınız varsa yuxarıda qeyd olunmuş nömrələrdə əlaqə saxlayarsınız. Bizi izləyib kanala abunə olmağı unutmayın. Sağ olun.